PKK ilə müharibəyə girən Türkiyədə isə vəziyyət nisbətən sabitləşib. Ara sıra hücumlar nəzərə alınmasa ciddi qarşı durma yaşamayıb. Amma Türkiyədə daxildə ixtişaş yaratmaq istəyənlərin hücumları ara verməyib. Daha ətraflı Aynəsin İstanbul bürosundan Pərviz Sultansoy xəbər verir. İyulun 13-dən bəri Türkiyə hökuməti ilə arasındakı atəşkəsin bitdiyini elan edən PKK silahlı hücumlarını davam etdirir. Ötən gün terrorçular Şırnak vilayətindəki Çakır Söyüd hərbi bazasına hücum edir. Amma Türk hərbi hava qüvvələrinin və hərbi bazanın mühafizəçilərinin vaxtında əks hücumu silahlıların hədəfini boşa çıxarıb. Hökumət terrorçularla yanaşı, ölkə daxilində vəziyyəti gərginləşdirməyə çalışan etirazçılarla da mübarizə aparır. Elə Şırnaq vilayətində maskalanmış bir qrup insan aksiya keçirməyə cəhd edərək çaxnaşma yaratmaq istəyib. Təhlükəsizlik qüvvələrinin yollarını bağlamağa çalışan həmin fəalları dayandırmaq istəyi qarşı durmaya səbəb olub. Polisə daş və yanıcı, kəsici maddələrlə hücum ediblər. Polis isə göz yaşardıcı qazla aksiyanı dağıtmağa çalışıb. Qarşı durmalar gecə saatlarına qədər davam edib. Bu arada Türkiyə mətbuatı hərbi mənbələrə istinadən xəbər verir ki, Türkiyə Silahlı Qüvvələri IŞİD və PKK terrorçularını bölgədən tamamilə yox etməyi hədəf alıb. Ölkə daxilində aparılan əməliyyatlardan sonra Türkiyə ordusu başda Kandili, Hakürk və Avaşin düşərgələri olmaqla Suriyaya qaçan 1500-ə yaxın PKK terrorçularına qarşı gələn həftə böyük əməliyyatlara başlayacaq.